Lilorxanistlər və Lilorxanistkalar. 9 il ərzində yaşadıqlarımdan yazdım və oxudum. Bütün dinləyicilərimi, sevənlərimi öz solo konsertimə dəvət edirəm. Əsil fanat məsafə tanımaz. 25 mart 14:00-da Nərman Nərmanov adına Mədəniyyət evində Lilorxanın 9 il adlı solo konserti baş tutacaqdır. 9 ildir sözləri ilə, səsi ilə sizlərlə. Qonaqlar: Yeni Ulduz 8 Samir Cabbarov, gənc müğənni Naga, Merli, DJ İkon, aparıcı MC Security, təşkilatı dəstək Son Production və Neon Production. Unutmayın, bu bir sınaqdır.